Ama ne zaralak ki topun yanında da tecrübe var. Antoine Griezmann. Onun için de halledici bir görüşte. Herkes Modric'ten danışır. Hırvatya galip olsa Modric kızıl top alabilir ama Griezmann'ı unutulmaz. Atletico ile Avrupa Ligası'nın galibi olup ve indi finalda gol vursa da Fransa çempiyon olsa Antoine Griezmann'ın da kızıl top mükafatını almak imkanı olabilir. Subasic çok heyecanlıdır. Griezmann özünü toparlamalıdır. Elə hey nəyisə düşünür. Penaltilərinin, zərbələrinin hamısı nəyə qalınır. Antoine. Çox həyəcanlı anlar. 38-ci dəqiqə oynanlar. Pitana qapçıya xəbərdarlıq etdi ki, qadağa çıxmaq olmaz. Eyni həyəcanı Subasic yaşayır hazırda. 38-ci dəqiqə yekunlaşır. Son xəbərdarlıq işarə verilir. Antoine Griezmann yaxınlaşır. Antoine Griezmann da gol! Antoine Griezmann! Antoine Griezmann 2-1. Fransa birisi yeniden hesap döndü. 3 gol var artık 2-0 arasında başlaştılar. Final karşılaşması son illerin, son mundialların en fantastik ela. Finalı bize təqdim olunur. Biz de izleyirik ve siz de izleyirsiniz. Bu da penaltiye sebep olan hareket. Var idi. Penalti verdi ve Antoine Griezmann'ın zərbəsini tekrarda biz bir daha görürük. Məhz bu zərbə sayesinde Fransa komandası yine de öne geçti. Subaş için mevzu ettiler. Topu ve kapçını eks istikametlere gönderen Antoine Griezmann hesap 2-1. Deschamps'ın komandasının xeyrinə. Griezmann millidə 24-cü golunu vurdu. Bu mundialda 4-cü golunu vurdu. 4-dən 3-ünü penaltidən vurdu. Maraqlıdır. Perişik isə qəhrəmandan bir anlaca anti-qəhrəmana çevrilir hələlik. Əsas səhvdə orada mənə gəlir Vida'da idi. Yəni bilirlər ki, fransızların bu standartları çox təhlükəlidir. Maksimum çalışmalıdırlar ki, o gücdən zərbələr olmasın.